İsa Yerusəlimə tərəf gedərkən, böyük izdihamlar onu hər yerdə qarşılayırdı. Cəmaat ondan xilas yolunu göstərməyi və Allahın səltənəti barəsində onları öyrətməyi xahiş edirdi. Bu adam doğrudan da peyğəmbərdir. Mənim Rəbbim, məni xilas elə. Ey Rəbb, bizi xilas elə, bizi xilas elə. Şükür olsun Allaha. Ya Rəbb, bizə həqiqət yolunu göstər. Cəmaat onu öz Rəbbi kimi qəbul edirdi. Yerixoda bir vergi yığan var idi. Onun adı Zəkkay idi. O İsanı görməyə can atırdı. Bu vergi yığandı. Onun üçün uca bir ağaca dırmaşmışdı. Zəkkay, tez aşağı düş. Bugün mən sənin evində olmalıyam. Mənim evimdə? Kim onun evində olmaq istəyər? Zəkkay isə elə hardan tanışdı? Qulaq asın. Olanımın yarısını yoxsullara verərəm. Və kimdən haqsızlıqla bir şey almışamsa, ona 4 qat qaytararam. Mən inanmıram ki, vergi yığan pulları geri qaytarsan. Bu mümkün deyil. Bugün bu evə də xilas gəldi. Çünki bu adam da İbrahimin nəslindəndir. Allah oğul etmişləri xilas etmək üçün gəlmişdir.